İdman, sağlamlığı və xeydir. Qadını həmşə cavan saxlayır. Bir bax, necədir? Ay maşallah, ay maşallah. Az qəm də əl salsın, az Bakı şəhər Xalit Quliyev adına 62 sayılı məktəb liseyində şagirdlərin ictimai aktivliyinin artırılması, yaradıcılıq potensialları və mədəni səviyyələrinin inkişafı məqsədi ilə bir sıra məşhur Azərbaycan filmləri məktəblilərin timsalında səhnələşdirilib. Ay, Məhəmməd, buy! Məhəmməd, can Məhəmməd. Məktəbin 7 elite sinif şagirdləri Ögeyana, Ulduz, Böyük Dayaq və Qaynana filmlərində maraqlı episodları canlandırıblar. Bu dəqiqə uşaqların bizim köhnə filmlərimizə ondan sonra marağı çox sönüb. Ondan əlavə uşaqların özlərini belə təqdim etmə, fikir söyləmə uşaqlarda çox belə zəifdir. Və uşaqların mütaliə vərdişi də demək olar ki, mütaliə vərdişinə həvəs çox azdır. Ona görə mən düşündüm ki, bir elan edeyim, bir müsabiqə kimi elan edeyim və 4 Azərbaycan kinosunu seçdim və orada ən maraqlı epizodlar var idi ki, dedim uşaqlar, məsələn, sən deyək ki, Ögey Anada İsmail'i oynayacaqsan, sən Böyük Dayaqda Maya bacını oynayacaqsan. Uşaqlar bu epizodu oynamaq, ifa etmək üçün artıq o filmə baxmalıydılar. Ona və belə bir müsabiqə elan elədim. Artıq bir ay idi ki, uşaqlarımız o kinoları, adlarını sadaladığım 4 kinoya mütəmadi olaraq baxdılar və o epizodları yaratmağa başladılar. Musika, məktubunuz al, gözəl şeir yazmışsınız. Mən sizə şeir yazmışam. Bəs necə? Görün, nə maraqlıdır. Doktor dedi ki, yalnız nazik ona dəymişim. Bəli, bəli, nazik. Mən bu tədbirdə Maya bacı rolunda iştirak edirdim. Bu tədbir çox maraqlı keçdi. Biz məşqlərdə, məşq proseslərində çox əylənirdik və biz gedib bu kinolara baxıb araşdırırdıq və qədimdə olan kinolarımızı, bizim tarixi mədəniyyətimizi unutmamaq üçün çox çalışırdıq. Və biz bu rolları təqlid edərkən çox əylənirdik. 5C sinifində oxuyuram. Və mən bir çox tədbirlərdə də aparıcı olmuşam və bir çox rollarım da olub. Dost qazandır, məsələn üçün, bir tanımadığımız insanlarla tamaşa qururuq. Mən, məsələn üçün, bunları tanımırdım, sonradan dost oldum. Mən qədim filmlərimizdən olan Ögey Ana filmində Cəmilə rolunu oynayıram və bu rol mənim üçün çox əyləncəlidir və mən bu rolda çətinliklə də olsa, mən bu rolu yaxşı oynamağa bacardım və inanıram ki, gələcəkdə də bizim gözəl nailiyyətlərimiz olacaq. Qaynana filmində qaynana rolunda oynamışam, oynuyuram və belə deyək də, filmə çox baxmaq lazımdır. Çünki biz öz rolumuzun xarakterini, görünüşünü, hər şeyini mənimsəməliyik və doğrudan da bu məşq edərkən çox əmək sərf etdik, çox çalışdıq müəlliməmizdə, özümüzdə və eyni zamanda iştirakçıların da əylənməyi, sevinci, gülüşü bizim əməyimizin bir uğurunun simgəsi kimi bir şeydir. Məktəb şagirdin bir isti bir məkanı olmalıdır. Orada şagird səhər yuxudan oyananda belə sevə-sevə getməlidir məktəbə və məktəbdə istədiklərinin hamısını tapmalıdır. Və biz də bir kollektiv olaraq çalışırıq ki, buna nail olaq. İkinci layihəmiz isə bilirsiniz ki, cənab prezidentimiz dəfələrlə itirilmiş torpaqlarımız haqqında vurğuluyor və biz onları unutmamaq üçün şagirdlər arasında bir müsabiqə elan elədik. Bu müsabiqəni biz 8-ci siniflər arasında elan etdik və 6 şagirdimizin yazdığı esse hər kəs tərəfindən rəğbətlə qarşılandı. Bugünkü mövzumuz Göyçə Mahalı idi. Oran Göyçə Mahalının tarixi, coğrafiyası, folkloru, təsərrüfat, ərazisi, bütün bunları hər araşdırdılar şagirdlər və çox sevə-sevə də araşdırdılar. Bugün bizim bu tədbirdə siz gördüyünüz kimi zalımızda valideynlərlə dolu idi. Valideynlər bizim bu tədbirlərə çox sevə-sevə gəlirlər.